2020-ci ilin 8 ay ərzində qeyri-neft sektoru üzrə ixrac olunan məhsullar sırasında qızıl ilk üçlükdə dayanır. Azərgold QSC tərəfindən bildirilib ki, hesabat dövründə qızıl və gümüş ixracından əldə olunan gəlir ötən ilin analoji dövrü ilə müqayisədə 32% çoxdur. Sözü gedən iqtisadi nəticələr təkcə çovdar qızıl yatağının istismarından əldə olunub ki, yaxın gələcəkdə yeni yataqlar üzərində də hasilat istiqamətində intensiv işlər aparılır. Növbəti sujetimizdə həmin yataqlardan birindən, Ağ Yoxuş qızıl yatağından bəhs edəcəyik. Yatağın perspektivləri haqqında məlumatları isə əməkdaşımız Aysel Abbasova çatdıracaq. Azərgoldun ixrac əməliyyatları nəticəsində ölkə iqtisadiyyatına 68,5 milyon dollar həcmində vəsait cəlb edilib. Cari ilin yanvar-avqust aylarına olan bu göstərici, əsas satış məhsulu sayılan qızıl üzrə nəzərdə tutulan plandan 4752 unsiya çoxdur. Belə ki, qeyd olunan vaxtda ümumilikdə 39312 unsiya qızıl hasil edilib ki, bu da illik ifadədə 14% yüksəkdir. Bu baxımdan fasiləsiz ixracı təmin etmək, hasilatın davamlılığını artırmaq məqsədi ilə yeni yataqların istismarına hazırlaşılır. Əvvəlcə 2017-ci ildə Azərgoldun geoloqları tərəfindən kəşf edilən Ağ Yoxuş yatağında görülən davamlı işlərlə tanış olaq. Hazırda Ağ Yoxuş qızıl yatağındayıq. Yatağın yaxın aylarda istismara verilməsi nəzərdə tutulur ki, bu da iqtisadi cəhətdən olduqca səmərəlidir. Çünki Ağ Yoxuş çovdar filiz emalı sahəsinə 15 kilometr məsafədə yerləşir. Qeyd edək ki, çovdar yatağının oksid və sulfid mərhələləri üzrə emal prosesi zamanı rentabilliyin artırılması məqsədi ilə yaxın ərazilərdə yerləşən Ağ Yoxuş, Mərə, Tülalar kimi yataqlarda ehtiyatların artırılması istiqamətində də işlər aparılır. Yataqlar üzrə ilkin olaraq hesablanan və texniki cəhətdən çıxarıla bilən resurslar 127,2 min unsiya qızıl təşkil edir. Buranın cənub davamı olaraq Ağ Yoxuş 2 sahəsində kəşfiyyat işləri davam etməkdədir. Aldığımız son nəticələrə əsasən qızıllı zona cənub istiqamətdə davam edir və burada əlavə kəşfiyyat işləri, yəni buruq qazma işləri aparılır. Təxminən Ağ Yoxuş 1-in ehtiyatlarının yarısı qədər əlavə resurs mənbələrinin aşkarlanması öngörülür. Məlumat üçün bildirək ki, Ağ Yoxuş layihəsi bu ilin may ayında Ekologiya və Təbii Sərvətlər Nazirliyində dövlət balansına qeydiyyata alınıb. Resursların artırılması isə layihənin iqtisadi və sosial göstəricilərinə müsbət təsir edəcək. Hal-hazırda tədqiqat işləri tam yekunlaşmaq üzrədir və həmin ərazidə gedən yolun bərpası və genişləndirilməsi işləri qrafik üzrə davam etdirilir. Bu ilin sonuna dək həmin layihənin istismara verilməsi və qızılların gələn ildən satışa çıxarılması planlaşdırılmışdır. Bildirilib ki, Ağ Yoxuş yatağının istismarı müddətində ölkə iqtisadiyyatına 10 milyonlarla dollar həcmində valyuta cəlb olunacaq. Layihənin icrası, qeyri-neft sektorunun inkişafı, bölgənin sosial-iqtisadi tərəqqisi və regionlarda iş təminatının yaxşılaşdırılmasında müstəsna rola malikdir. Aysel Abbasova, Xalid Əliyev, İlkin Məmmədov, Elbrus Musayev, İqtisadiyyat xəbərləri.